Azərbaycanda taksi fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı qanunvericiliyə edilən dəyişikliklər, eləcə də Nazirlər Kabineti tərəfindən qəbul edilmiş qərarlar artıq qüvvəyə minib və iyulun 1-dən də bir hissəsi qüvvəyə minəcək. Burada söhbət taksilərin il və rəng məsələsindən gedir. Bəzi sürücülər bununla bağlı çaşqınlıq içindədir və şayə yayaraq bir-birlərinə sanki təsəlli verirmiş kimi yalan məlumatlar çatdırırlar ki, iyul ayının 1-dən sonra da ili 15 ilə qədər olan nəqliyyat vasitələri taksi buraxılış kartı ilə təmin ediləcək. Bu yalan məlumatdır. Bu şeylərə inanmayın. Biz bu məsələləri araşdırdıq, dəqiqləşdirdik. Avtomobil nəqliyyat haqqında qanunda və yaxud da baş nazir tərəfindən imzalanmış qərarlarda bu məsələ öz əksini tapmır. Burada yalnız rəng məsələsi ilə bağlı istisnalar olacaq. Yəni 8 il və rəng məsələsi iyul ayından sonra qüvvəyə minir. Amma ölkədə olan və 15 ili tamam olmamış nəqliyyat vasitələri hal-hazırda qeydiyyata alınır. Proses iyulun 1-nə qədərdir. İyulun 1-dən sonra isə yalnız 8 il ölkədə istehsal olunan, ölkəyə yeni gətirilən və rəngi qırmızı və ağ olan nəqliyyat vasitələri artıq qeydiyyata alınmış olacaqlar. İndi bəzi insanlar gedirlər, müraciət edirlər ki, bəs mənim avtomobilimin hələ 15 ilinin tamam olmağına 1 il var, 7 ay qalıb və yaxud da 2 il müddət var. Amma nəzərə almaq lazımdır ki, taksi buraxılış kartı da 7 il müddətinə verilir. Ona görə yəni bax bu müddət məsələsi sizi çaşdırır, çaşqınlıq yaşanmasın deyə vaxtında gedib müraciət edib taksi buraxılış kartını almaq lazımdır. İşinizi etibarlı tutun, taksi fəaliyyəti ilə məşğul olursunuzsa, avtomobilin yenilənməsinə mütləq çalışın. Avtomobilin yenilənməsi əsas şərt deyil. Sürücünün özünün sağlamlığı, narkoloji testdən necə keçməsi və digər amillər də burada önəmlidir. İndi bəzi insanlar var, avtomobili də uyğun gəlir, rəngi də uyğun gəlir. Hər şey uyğundur, amma adam narkomandır. Narkoloji testdən keçə bilmir. Keçir, qanında narkotik çıxır və ona sağlamlıq haqqında arayış verilmir. Ona görə bu adam özün nə qədər istəsə də məcbur edib taksi sürücü kimi qala bilməyəcək. Yəni dövlətin də qoyduğu qaydaların, qanunların əsas hədəfi budur ki, taksi fəaliyyətinə xələl gətirən, taksi fəaliyyəti göstərməyə yaramayan insanlar və nəqliyyat vasitələri bu sahədə qalmasın. Bunu hesab edirəm ki, hər birimiz anlayışla qarşılamalıyıq. Avtomobil dünyasının qabaqcıl texnologiya sistemi ilə təchiz edilmiş və müasir standartlara cavab verən brendi. Sürətin, komfortun, müasirliyin, eleqantlığın və təkmilliyin vəhdəti. Bu, sizin hər səyahətinizdə özünüzü daha da xüsusi hiss etməyiniz üçündür. Hər səfəriniz yeni bir başlanğıc, yeni bir təcrübə və yeni bir dünyaya açılan pəncərə kimidir. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.